60 rəssamın köməyi ilə bir qrup Oscar mükafatı almış kino rejissorlar Vincent Van Gogh'un rəsm və təsvirlərindən istifadə edərək onun həyat və müəmmalı ölümü haqda film üzərində işləyirlər. Filmin direktoru Dorota Kobiela deyir ki, bu ideya rəssamın qardaşına göndərdiyi məktubdan ilhamlanaraq meydana çıxıb. O, bizim rəsmlər vasitəsilə ünsiyyət saxlaya biləcəyimizi dedi və bu kəlamələr mənim üçün çox əhəmiyyətli idi. Əslində, bizim kimi onu bu cür çəkməyimizə səbəb oldu. Rejissorlar kimi onu Polşada çəkməyə qərar veriblər. Çünki ölkənin rəssamları və incəsənət tələbələri 7 ilə qədər vaxt sərf edərək bu sənətə yiyələniblər. Qdanskda yerləşən emalatxanada bir neçə rəssam eyni vaxtda fərdi şəkildə yağlı boya ilə kətan löhfə üzərində işləyirlər. Orijinal əsər yansıdılaraq kətan üzərinə əslinə tam oxşar şəkildə köçürülür və sonra ssenariyaya uyğun olaraq səhnələr hər əlavə rəsm vasitəsilə yavaş-yavaş dəyişdirilir. Malas kozista z tego materiału. Animator bu material və rəsm əsərlərini yansıdılan rəsmə görə bir əvvəlki şəkli indikinin üstünə qoyaraq çəkmiş kimi olur. Əsər hazır olduqdan sonra şəkli çəkilir və proses yenidən başdan başlayır. 12 rəsm əsəri tamamlandıqda bizim bir saniyəli kino materialımız hazır olur. Proses orijinal rəsm əsərlərinə həyat verir və kino onu sanki sənətkarın özü tərəfindən çəkildiyi hissini verir. Rejissorlara görə 80 dəqiqəlik kino üçün təxminən 57 min əllə çəkilmiş rəsm əsəri lazım olacaq. Onlar bu layihənin çətin olduğunu qəbul edir. Gün ərzində mən bizim bu işdən ilhamlandığımızı və heç kimsənin etmədiyi bir şeyi etdiyimizi düşünürəm. Biz bunun öhdəsindən gələcəyik və həmçinin düşünürəm ki, bu dəlilikdir. Ona görə də indiyədək heç kim rəsm əsərlərindən kino çəkməyə cəhd etməyib. Uyalçman deyir ki, bütün rəsmləri çəkmək təxminən bir il yarım vaxt alacaq və təxminən 6 ayda kinonun çəkilişinə sərf olunacaq. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.